İcbari Tibbi Sığortözü Dövlət Agentliyinin tibbi xidmət göstərmək üçün müqavilə bağladığı özəl tibbi müəssisələrinin sayı artırılır. Bu da imkan verəcək ki, tibbi sığorta olan vətəndaşlara daha geniş sayda tibbi xidmət göstərilsin. Ürək əməliyyatları, açıq ürək əməliyyatları, qapalı ürək əməliyyatları və beyin əməliyyatları və s. hekmə əməliyyatları idi ki, bizim tibbi müəssisələrimizdə bu xidmətlər həyata keçirilə bilmirdi. Və onunla bağlı olaraq da bir sıra özəl tibb məsələləri ilə hansı ki bizim standartlarımıza icbari tibbi sığorta agentliyinin tələblərinə cavab verən tibb məsələləri ilə müqavilələr imzalandı və həmin tibb məsələlərində bu xidmətlər həyata keçirilməyə başladı. Bütün ölkə üzrə əhatə olunduğu üçün özəl tibb məsələlərində bu işə cəlb olunmasında sayı artımı nəzərdə tutulub. Çünki bizim agentliyin əsas məqsədlərindən biri əhaliyə tibbi xidməti əl çatan etməkdir. Yəni burada hədəf nədir? Əhali xəstəliyin ilki əlamətləri aşkar olunan kimi təcili hallarda və yaxud da planlı şəkildə əməliyyatları maksimum şəkildə sürətli həyata keçirilməlidir. Ona görə də əhalinin bölgüsünə əsasən yaşayış ərazisindən yaxın bu xidmətləri təqdim edə biləcək özəl tibb məsələlərlə də müqavilələr imzalanacaq. Özəl tibb məsələlərinin cəlb olunmasında bizim əsas kriteriyalarımızdan biri odur ki, əhali həmin özəl tibb müəssisəsində tam geniş bir tibbi xidmət əldə edə bilsin və keyfiyyətli tibbi xidmət əldə edə bilsin. Yəni bu kriteriyalara uyğun olan tibb məsələlərlə də müqavilələr imzalanıb və imzalanmaqda davam edəcək. Məsələnin davamı olaraq tibbi sığorta ilə bir il ərzində aparılan ağır, mürəkkəb tibbi əməliyyatların sayı 1300-dən çox olub. Onların müəyyən faizi uşaqlardır. Tibbi sığorta xidmətinin bax belə genişlənməsi xidmətlər zərfinin yaranması zərurətini də yaradıb. Keçən il ərzində 23 bölgədə 2500-ə yaxın tibbi xidməti əhatə edən bir xidmətlər zərfi ilə əhaliyə xidmət göstərmişik. Amma bu ildən artıq Nazirlər Kabinetinə bu xidmətlər zərfinin genişlənməsi ilə bağlı artıq təkliflərimizi vermişik və artıq təsdiqini tapdıqdan sonra əhali 3500-dən çox tibbi xidməti ödənişli şəkildə, tam şəkildə əldə edə biləcək. Ümumiyyətlə isə bu il Azərbaycanda icbari tibbi sığorta bütün ölkəni əhatə edəcək.